Salam, hər vaxtınız xeyir olsun, əziz Neftçi TV izləyiciləri. Neftçi Xəbərin həftəli icmalını izləyirsiniz. Neftçi 2 birinci divizyonda böyük hesablı qalibiyyət əldə edib. Komandamız Sumqayıt 2 ilə qarşılaşmada 6-1 hesablı qələbəyə sevinib. Neftçi 2 birinci divizyonda böyük hesablı qələbə qazanıb. Əvəzləcilərimiz 25-ci turda Sumqayıt 2-ni 6-1 hesabı ilə məğlub edib. Türkiyə Hava Yolları Futbol Mərkəzində baş tutan görüşdə Vüsal Əsgərov hat-trick-i imza atıb. Ağqaraların digər qollarını Ağdadar Salyanski, Elşad Dağıyev və Aşkin Abazərov vurublar. Rəqibin heyətində isə Xəzər Məhmudov fərqlənib. Qeyd edək ki, Neftçi 2 23 oyundan 50 xalla yarış cədvəlində ikinci yer tutur. Neftçi Azərbaycan Kubokunun yarımfinal mərhələsinin ilk oyunu çərçivəsində səfərdə Trantovuzla qarşılaşıb. Gərgin keçən maçda meydan sahibləri 1-0 hesablı qalibiyyət əldə ediblər. Neftçi Azərbaycan Kubokunun yarımfinalının ilk maçında səfərdə Trantovuzla qarşılaşıb. Oyunun ilk hissəsində komandaların səylərinə baxmayaraq hesabı açmaq mümkün olmayıb. İkinci 45 dəqiqəli müddətdə isə meydan sahibi Trantovuz futbolçuları fərqləniblər. Rəqibin Moldovalı müdafiəçisi Deniz Marandiçin 73-cü dəqiqədə vurduğu gol qarşılaşmada yeganə olub. Trantovuz 1, Neftçi 0. Yeri gəlmişkən, Trantovuzla oyunun 30-cu dəqiqəsində sarı vərəqə alan komandamızın futbolçusu Edis Rafilov cavab qarşılaşmasında iştirak edə bilməyəcək. Tərəflər arasında cavab oyunu aprelin 26-sında Baksil Arena'da keçiriləcək və saat 20:00-da başlanacaq. Trantovuzla keçirilən yarımfinal mərhələsinin ilk qarşılaşmasından sonra komandamızın baş məşqçisi Lorenzo Regekamp mətbuat konfransında oyunla bağlı fikirlərini bildirib. Trantovuzla keçirilən yarımfinal mərhələsinin ilk görüşündən sonra Neftçinin baş məşqçisi Lorenzo Regekamp mətbuat konfransında oyunla bağlı fikirlərini bildirib və jurnalistlərin suallarını cavablandırıb. We didn't play to our level. Öz səviyyəmizdə oyun oynamadıq. We have too many players that today that didn't reach their level. Çox oyuncu var ki, oynayan oyuncuları nəzərə tutur ki, öz səviyyəsinə gəlib çata bilmədilər bugünkü oyunda. We have to think about that. Bu haqda əlbəttə düşünməliyik. We have few days till the next game and then few days till the second game against Toulouse. Bir neçə günümüz var ki, çempionatdakı oyuna hazırlaşaq, ondan sonra bir neçə günümüz var Kuboka, yəni Trantovuzla cavab oyunu hazırlamaq. At the moment today now we are not looking good. Hal-hazırda, yəni bugünkü gün biz oradan yaxşı görsənmirik. But everything is open for the next game. Amma hər şey açıqdır növbəti oyuna hələ. I believe in my players and I have 100% trust. Oyunçularıma inanıram və 100% etibar edirəm, onlara inanıram. That in the next game they will change the result. Ki onlar növbəti cavab oyunda Trantovuzla nəticəni dəyişə biləcəklər. Their level. Və öz səviyyələrində çıxış edəcəklər. And they will bring us to the final. Və bizi finala daşıyacaqlar. If you don't play well, at least you fight. Ən azından yaxşı oynamasan belə, yəni mübarizə aparmalısan, meydançada döyüşməlisən. Və cavab oyunda başqa üzümüzü göstərməli olacaq onlara. Neftçi 2-nin üzvlərinə maliyyə savadlılığının artırılması ilə bağlı seminar keçirilib. Neftçi 2-nin üzvlərinə maliyyə savadlılığının artırılması ilə bağlı seminar keçirilib. Tədbir Azərbaycan Respublikası Mərkəzi Bankının layihəsi çərçivəsində Baksial Arena'da baş tutub. İstehlakçılara maliyyə məhsullarının tanıdılması məqsədi ilə təşkil olunan seminarda Mərkəzi Bankın əməkdaşları tərəfindən maliyyə savadlığının elektron resursluğu haqqında məlumat verilib, istehlak krediti haqqında danışılıb. Sonra Neftçi 2-nin üzvləri kreditlə bağlı şəxsi təcrübələrini paylaşıb, kreditin düzgün götürülməsi və hesablanması haqqında bilgilər əldə ediblər. 18 yaşındakı futbolçulardan ibarət Azərbaycan milli komandasının təlim məşq toplanışı olacaq. Hazırlıq mərhələsinə Neftçidən 3 futbolçu cəlb olunub. 18 yaşadakı futbolçulardan ibarət Azərbaycan milli komandasının təlim məşq toplanışı olacaq. Aprelin 22-sindən 29-una dək Bakıda təşkil olunacaq hazırlıq prosesinə Neftçi Peşəkar Futbol Klubunun 3 üzvü Nicat Qaragözlü, Surxay Nəbiyev və Talih Mahmudzadə dəvət alıb. Neftçinin 16 yaşa qədər komandası növbəti oyununu keçirib. Komandamızın rəqibi bu dəfə Səbail futbolçuları olub. Neftçinin 16 yaşlardan ibarət komandası AFFA U16 liqasında növbəti oyununa çıxıb. 31-ci tur çərçivəsində Türk Hava Yolları Futbol Mərkəzində Səbailə qarşı keçirilmiş maçda kollektivimiz inamlı qələbəyə sevinib. 3-0. Komandamızın heyətində Murad Mustafayev dubl edib. Digər qolu isə Əli Aslanzadə vurub. Hər üç qolda məhsuldar ötürmə müəllifi Ömər Nəsibov olub. Qeyd edək ki, 30 oyundan 71 xal toplayan Neftçinin 16 yaşları turnir cədvəlinə başçılıq edir. Belə, dəyərli Neftçi TV izləyiciləri, Neftçi Xəbərin həftəlik icmalını izlədik. Gələn həftə görüşmək ümidi ilə özünüzə yaxşı baxın.